Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət başçısının fərmanı ilə Azərbaycan Milli Elmlər Akademiyasının humanitar institutlarından ibarət akademiya quruldu və bura yeni prezident seçildi. Mən də seçkilərə şəxsən qatıldım və yeni prezidenti təbrik etdim. Akademiyanın digər institutları isə Elm və Təhsil Nazirliyinə bağlıdır. Məncə, bu istiqamətdə işlər davam edəcək. Bunu keçmiş Təhsil Naziri Misir Mərdanov deyib. Onun sözlərinə görə, Milli Elmlər Akademiyasının sabiq prezidenti Akademik Ramiz Mehdiyev bir müddət bu elm ocağında prezident vəzifəsini daşıyıb, lakin bu müddətdə heç bir inkişaf və irəliləyiş baş verməyib. Mərdanov iddia edir ki, Ramiz Mehdiyev akademiyanı geriyə sürükləyib. Misir Mərdanov əlavə edib ki, Ramiz Mehdiyevin qabiliyyəti ancaq buna çatırdı. Hamı bunu bilir, o cümlədən də mən. Yer gəlmişkən, bir zaman mən rəsmi şəkildə onu tənqid etmişəm. Mehdiyev Azərbaycan üçün heç vaxt xeyir gətirəsi şəxs olmayıb. Hətta prezident administrasiyasında işlədiyi dövrdə də. Mən onu çox yaxşı tanıyıram. Əvvəl Mərkəzi Komitənin katibi olub, amma heç bir vaxt Azərbaycana xeyir verməyib. Bilirsinizmi, onun ailəsi belə azərbaycanlı deyil, onunla nə gözləyəsən? Sabiq nazir diqqətə çatdırıb ki, Ramiz Mehdiyev dəfələrlə ona problem yaratmağa çalışıb. Söhbət dəfələrlə dəngidir. Bəli, problem yaradıb və buna nail olub, deyə o vurğulayıb. Mərdanov qeyd edib ki, Ramiz Mehdiyev akademiyaya prezident gələn gündən onunla əks cəbhədə olub. Azərbaycan diasporunun nümayəndələri Fransa Senatının qarşısında etiraz aksiyası keçiriblər. Aksiya iştirakçıları Azərbaycan əleyhinə qətnamənin müzakirəyə çıxarılmasına etiraz ediblər. Onlar senatorları qətnaməni qəbul etməməyə çağırıblar. Azərbaycan diasporunun üzvləri Fransa Senatından Azərbaycana ədalətli münasibət tələb edib. Aksiyada biz ədalət istəyirik. Fransa neytral ol, senat ədalətli ol, Fransa ədalətli və düzgün ol və başqa şüarlar səsləndiriblər. Əraziyə polis əməkdaşları cəlb olunub. Qeyd edək ki, bugün Fransa parlamentinin yuxarı palatasında ermənipərəst qətnamənin müzakirəsi planlaşdırılıb. Xatırladaq ki, bundan əvvəl senatın 6 üzvü Azərbaycana qarşı ittihamları özündə əks etdirən Fransa hökumətini və digər Avropa İttifaqı ölkələrini Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə çağıran qətnamə təklif edib. Azərbaycanlılar Fransa parlamentinin yuxarı palatasında baxılmaq üçün təklif olunan anti-Azərbaycan qətnaməsi ilə bağlı Fransa senatına və xalqına müraciət olaraq petisiya əsasında imza toplayıblar. Binəqədi rayon məhkəməsində hakim Mahirə Muradovanın sədirliyi ilə vəkil Elçin Sadıqovun şikayətinə baxılıb. Bu barədə Sadıqov sosial şəbəkə hesabında paylaşım edib. Baş prokurorluğun istintaq idarəsinə qarşı telefonlarımın və kompüterimin yaddaş kartının götürülməsi, açılması, məlumatların ələ keçirilməsi, telefonların və yaddaş kartının geri qaytarılmamasının qanunsuz hesab edilməsi barədə şikayətim təmin edilmədi. Prokurorluq bildirdi ki, Elçin Sadıqovun vəkillik fəaliyyəti ilə bağlı məlumatlara baxmayacaq. Hakim də dərhal buna inandı. Qərar verdi ki, vəkil sirri zadı boş idi. Əsas olan odur ki, prokurorluq narazı qalmasın. Qərardan apellyasiya şikayəti verdim, deyə Elçin Sadıqov bildirib. Qeyd edək ki, vəkil Elçin Sadıqov bir müddət əvvəl Xural televiziyasının rəhbəri Əvəz Zeynallı ilə birgə həbs olunub. Vəkil Cinayət Məcəlləsinin 32.5, 311.3.3 küllü miqdarda rüşvət almaqda köməkçilik maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində həbs qəti imkan tədbiri seçilib. Daha sonra o, Bakı apellyasiya məhkəməsinin qərarı ilə ev dustaqlığına buraxılıb. Müsavat Partiyası İran Səfirliyi binası qarşısında etiraz aksiyası keçirib. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Aksiya iştirakçıları bildirib ki, onlar İranda insan haqlarının tapdanmasına etiraz ediblər. Həmçinin qeyd olunub ki, aksiyanın keçirilməsinə səbəblər arasında İranın Azərbaycana qarşı təhdidləri də var. Polis əməkdaşları aksiya iştirakçılarını ərazidən uzaqlaşdırıblar. Media, mani olmayın, media, mani olmayın. İrana görə nə oldu, deyə prezident? İnsan haqları tapdanmış İranda, biz ona görə çıxmışıq, biz etirazımızı bildiririk, bizə qarşı, Azərbaycana qarşı, vətənimizə qarşı İran təhdidlərə başlayıbdır. Biz ona etirazımızı bildiririk səfirliyə qarşı. Niyə imkan vermişsiniz? Nədə əsas şüarlarımız? Bəli, Bakı, Təbriz, Ankara, Göz dağıdır yadlara, Bakı, Təbriz, Ankara, Göz dağıdır yadlara.
Türkiye'nin Ədliyyə Naziri Bəkir Bozdağ İstiqlal küçəsində 6 nəfərin ölümü, 81 nəfərin yaralanması ilə nəticələnən terror aktı ilə bağlı son məlumatı paylaşıb. O, saxlanılanların sayının 50-yə çatdığını vurğulayıb. Kimin tərəfində olmasından asılı olmayaraq hər cür terroru qınayırıq. Terror təşkilatları bəşəriyyətin düşməlidir. Türkiyə dünən olduğu kimi bugün də terrorla mübarizəsini qətiyyətlə davam etdirir. Hücumla bağlı saxlanılanların sayı 50 nəfərə çatıb. Heç bir terror təşkilatı Türkiyəyə qarşı heç bir oyun və hücumda uğur qazana bilməz deyə nazir bildirib. Ermənistandakı hərbçilərin sığorta fondu bu ilin sentyabrında Azərbaycana təcavüz cəhdi zamanı məhv edilmiş hərbçilərin ikinci siyahısını açıqlayıb. Erməni mediasında verilən məlumata görə siyahıda 51 hərbçinin ad soyadı və doğum tarixi var. Əksəriyyəti 2002-2003-cü illərdə doğulanlar olsa da siyahıya bir neçə yaşlı hərbçilər də əlavə olunub. İstisna deyil ki, onlar zabitlər və ya muzdullardır. Qeyd edək ki, 2 noyabrda 93 ölü hərbçinin siyahı açıqlanmışdı. Başnazir Nikol Paşinyan 200-dən çox hərbçinin ölümünü etiraf etmişdi. Göründüyü kimi siyahı tədricən açıqlanır. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan əsassız yerə Azərbaycanı vəziyyəti gərginləşdirməkdə günahlandırıb. O, bu barədə yerli saytlardan birinə müsahibəsində bildirib. Onun iddiasına görə, Azərbaycan Müdafiə Nazirliyinin atəşkəs rejiminin pozulması ilə bağlı yaydığı xəbərlər vəziyyəti gərginləşdirməyə, daha sonra isə hərbi əməliyyatların həyata keçirilməsinə yönəlib. Armen Qriqoryanın bir sonrakı fikirlərində Ermənistanın sülh prosesi adı altında nəyi nəzərdə tutduğu ortaya çıxır. Azərbaycan vəziyyəti nə qədər gərginləşdirərsə, Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyinin müzakirəsi və bunun beynəlxalq mexanizmin yaradılması bir o qədər aktuallaşır. Qriqoryan Azərbaycanın sülh müqaviləsinin 5 bəndini, sonra daha ətraflı mətni təqdim etdiyini xatırladı. Rusiyanın təkliflərinin etibarlı olub-olmaması ilə bağlı suala isə belə cavab verib. Ermənistan bu təkliflərin Soçi bəyanatında göstərilməli olmasına israr etdi, lakin onlar yekun mətndə qeyd olunmadı. Gəlin işləməyə davam edək. Ümumiyyətlə, bu təkliflər hazırki dövrdə proseslərlə uzlaşır. Qlobal miqyasda bu mətnlər bir-birinə bağlıdır, deyə o vurğulayıb. Qriqoryanın sözlərinə görə, Ermənistanla Azərbaycan arasında 4 böyük mövzu var ki, onlar da öz növbəsində alt mövzulara bölünür. Birincisi, humanitar məsələlər, bütün əsirlərin tezliklə azad edilməsi. İkincisi, nəqliyyat yollarının açılması. Daha sonra delimitasiya, sərhədlərin təhlükəsizliyi və Dağlıq Qarabağ probleminin həlli üzrə komissiyaların işidir. Təbii ki, danışıqlarda Qarabağ məsələsi müzakirə olunur. Biz irəliləyişlə bağlı mümkün həll yollarını axtarırıq. Məsələni gələcəyə buraxmaq ya da Dağlıq Qarabağla Azərbaycan arasında hüquq və təhlükəsizliyin müzakirəsi üçün beynəlxalq mexanizm yaratmaq variantı var. Dağlıq Qarabağ problemini həll etmədən, heç olmasa Qarabağ probleminin necə həll olunacağına aydınlıq gətirmədən sülh müqaviləsi bağlamaq mümkün deyil. Qarabağ problemindən yan keçmək mümkün deyil. Bu bütün iclaslarda müzakirə olunur və gündəmdədir, deyə o vurğulayıb. Ermənistan Təhlükəsizlik Şurasının katibinin sözlərinə görə, hazırda Qarabağ məsələsini sülh müqaviləsi prosesindən necə ayırmaq barədə müzakirələr gedir. Uzun müddətdir ki, Qarabağ probleminin sülh sazişinin tərkib hissəsi kimi, prosesin bir hissəsi kimi həlli yolu tapılmayıb. İndi biz mövzuları hüdudlandırmağa çalışırıq, lakin bunun üçün zəmanətlər lazımdır. Zəmanət olmadan bunu sülh müqaviləsində əks etdirməmək mümkün deyil, deyə Qriqoryan bildirib. Rusiyanın Ukraynada apardığı müharibə dayandırılmalıdır. Bunu Ukrayna prezidenti Vladimir Zelenski İndoneziyanın Bali adasında keçirilən G20 samiti çərçivəsində video müraciəti zamanı deyib. Biz Rusiyaya imkan verməyəcəyik ki, öz hərbi gücünü artırsın, deyə Zelenski vurğulayıb. O, həmçinin qeyd edib ki, Ukraynaya qarşı Rusiyanın apardığı müharibəni dayandırmağın vaxtı çatıb. Biz gözləməyəcəyik ki, Rusiya vaxt qazansın və öz hərbi gücünü artırsın. Müharibə dayandırılmalıdır və dayandırıla bilər. Zelenski onu da bildirib ki, müharibənin dayandırılması üçün Rusiya öz işğalcı hərbi qüvvələrini ərazilərdən çıxarmalı, Ukrayna dövlətinə dəymiş ziyana görə təzminat ödəməli və Ukraynanın ərazi bütövlüyünü tanımalıdır. Ukrayna prezidenti həmçinin müharibədən sonra təhlükəsizliyin təmin olunması və Rusiya tərəfdən təkrar hücumların qarşısını almaq üçün beynəlxalq konfransın keçirilməsinə də çağırış edib.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 16-sında Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 7-9, gündüz 12-14 dərəcə olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 761 mm civə sütununa enəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-9, gündüz 10-15 dərəcə, dağlarda gecə 0-5 dərəcə, şaxda gündüz 2-5 dərəcə isti olacaq. Gözlənilən hava şəraiti ilə əlaqədar Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə xəbərdarlıq edib. Stat. Mövcud hava şəraitini nəzərə alaraq hər bir hərəkət iştirakçısı daha məsuliyyətli olmalı, yol hərəkəti qaydalarına qeyri-şərtsiz əməl etməlidir. Xüsusilə sürücülər sürət həddini minimuma endirməli, ara məsafəsini normadan artıq saxlamalı, avtomobilin şüşələrinin, işıq cihazlarının saz vəziyyətdə olmasına, eləcə də dövlət nömrə nişanlarının təmizliyinə nəzarət etməli, yağış sularının yaratdığı gölməçələrdən keçərkən ehtiyatlı olmalı, ətrafdakı insanları nəzərə almalıdırlar. Əlverişsiz hava şəraitinin piyadaların hərəkətində də bir sıra çətinliklər yaradacağını qeyd etməklə yanaşı, təhlükəsizlik baxımından onları da məsuliyyətli olmağa çağırır. Tələskənliyə yol verməməyi, səki ilə hərəkət etməyi, avtomobil yollarına çıxmamağı tövsiyə edirik. Statın sonu. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.